Qalan 100 xəbər portalı olaraq bugün sorğuya çıxmışıq. Sorğumuzun məqsədi Nərminin qətlə yetirilməsindən sonra anasının dövlət başçısından ev istəməyi sizin fikrinizcə nə qədər düzgündür? Gedək və öyrənək. Doğru deyil. Çünki onun gül kimi 10 yaşında balasını hələ torpaq soymayıb. Balasının meydi soymayıb, bu gəlib dövlətdən, möhtərəm prezidentdən ev istəyir. Xeyr ola, sən düşmanın çıxmalıdır o kətdən, sən yox. Bu bir. İkinci də, sən balavın qəbirini orada qoyub, hara gəlirsən Bakıya? Elə başıva bir iş gəldi, hamı qaçmalıdır Bakıya. Xeyr, o getsin düşmanını axtarsın, va pervıq. Va tarix da, düşmanını bilməyə, hangisi bir yazığı ver vələ. Bilinmir onun düşmanı kim, o getsin düşmanını axtarsın. Bir də ki, o çıxır, mənə ev ver. Evi sən niyəcəksən? Mənim evladım olmayan olsun, evi mən niyəcəm? Ev mənim başıma aşısın. Getsin bir o balasının ələ bir meydi soysun, bir ili keçsin, bir gözün. O çıxmalı deyil, düşman çıxmalıdır o kətdən. Sən höf gəlməlisən ki, o düşman o kətdən çıxsın. Sən niyə çıxırsan? Sən balanın axır məzarına gəl, axırıncı evi uğradı balanın, 10 yaşında balanı. Məzarını qoyub gəlirsə, ar olsun ona, mən başqa söz demirəm, bu qədər. Çox pis, çox pis, çünki bu evladdır. Evlad anaya kim böyle evlə dəyişmək olmaz, evlad dərdin, qəmin. O hələlik gən vahşi, oturub öz evladının fikrini çəkməlidir. Ki, çıxıb da reportaj verməlidir ki, heç nəyə olmaz evlad dərdin dəyişməyə. Bu qədər. Məncə pisdir. Düzdür. Nərmin bacımızın ölümü heç də xoş olmadı həqiqətən də. Bu il üçün doğrudan çox təsirli bir ölüm oldu. Anasının ev istəməyi, yəni o tezliklə övladının hələ 40-ı çıxmayıb, ana artıq ev istəyir. Yəni, mən başa düşməyəm, övladını evində bastıracaq. Yoxsa nə inəyəcək ki, yəni onu ev istəyir sırazı. Yəni, zaten evi var da, indiyə qədər mənim tövlədə yaşayırdı ki, belə dedi, ya qeyd eləyin, bir də təkər deyəcəm, yəni ev istəməyini mən heç xoş qarşılamadım, çünki evladının 40-ı çıxmamış, artıq onun ev istəməyi bu o deməkdir ki, mən övladım evimdə bastıracam, neyinəyəcəm, indiyə qədər tövlədə yaşayırdılar, yəqin görünür tövlədə yaşayırmışlar ki, ona görə də onu götürüb o hala gətiriblər bəzi qatillər. Bir sözlə onu deyə bilərəm ki, kim nə eləyib, ədalət inşallah ki, yerini bulacaq, türklər demişkən. Məncə, anasının elə bəyanatla çıxış eləmək heçə düzgün olan bir şey deyil. Ən azından onun qızı orada uyuyur, onun qızının məzarı oradadır. Yəni, nə dərəcə düzgündür qızın öləndən sonra çıxıb birinci xanımla ev dilənmək, ev istəmək. Məncə, yaxşı bir şey deyil. Anasının o çıxışla, o çıxışa heç yaxşı bir şey deyil ki, ya mənə ev versinlər, mən çıxım gedim buradan. Yəni, sən qızın ölməyini mi gözləyin oradan çıxmaq üçün? Yəni, ev istəməyə düzgün deyil, səhv deyil. Çünki, yəni, ona görəlib, valideynlərinə görəlib, valideynlərin axtarıb soruşdurmasa, üstündə durmasa da ölməzdir. Yəni, ev istəməyə düzgün deyil. Hansı argument gətirib ev istəyir bunun? Ölümü ilə bağlayır, yoxsa nə ilə bağlayır? Ola bilər onun mənzilə ehtiyacı var. Onun ölümünə qədər bəlkə də müraciət edib, hansısa quruma əsaslıdır, yəni bunlar aydınlaşdırmalıdır. Amma birbaşa ölümü ilə bağlı belə bir istəkdə bulunubsa, bu yaxşı hal deyil düşüncəmə. Məncə düzgün deyil, yəni bu qısa müddət ərzində istənilməsi bir şey deyirdim, mənim fikrimcə. Yəni, normal baxmıram, yəni, qız evladını itirib, yəni, o ev istəməyə normal deyil. Çox pis baxıram belə işə, çünki ortada bir faciə var. Bu faciəni aradan qaldırmaq və o cinayətkarı tapmaqdan lazım olduğu halda ana durub ev dərdinə düşür. Burada da görünüşə ananın özü də problemli, səhlənkar və o qədər əxlaqi İnsan deyil. İndi çox təəssüf ki, ana da onun valideynidir. Nə deyə bilərik bunun haqqında heç? Amma pis baxıram. Bu insanlarda, bu ailədə hər halda stres, panika, qorxu, heyecanı yaşandığına görə və bu təhlükədən, yəni bunlar yəni təkrarlanmasından qorxduqlarına görə
Hər halda eyni bölgədə, eyni ərazidə yəni yaşamağa biraz qorxurlar, çəkinirlər. Və onun səbəbi, yəni məncə odur. Başqa bir səbəb orada yoxdur. Çünki orada hər halda bizim bilmədiyimiz də incəliklər var. Qonşuları ilə münasibətlər, qohumları ilə bəlkə münasibətlər, ünsiyyətləri. Və hər halda belə bir təhlükəni təkrar yaşanmaması üçün, təkrarlanmaması üçün onlar yaşayış yerlərini dəyişmək fikrindədirlər. İndi bəlkə imkanları yoxdur. Yəni, bu xalq istisna xalq olduğuna görə buna yəni belə qeyri başqa cəhətlərdən yəni ki yaxınlaşmaq buna düzgün olmazdı. Yəni bu ailə panika içindədir. Belə ailələrə məsələn dövlət tərəfindən yardım, dəstək, ümumiyyətlə psixoloji dəstək, maddi dəstək dünyanın bütün ölkələrində, yəni inkişaf etmiş ölkələrində mövcuddur. Və Azərbaycan da inkişaf etmiş ölkələr sırasına indi daxil olur. Nə üçün də yox? Nə üçün də yox? Əgər buna ehtiyac varsa, köməkliyə ehtiyac varsa, bizim yəni, mən ümid varam ki, yəni Azərbaycanın bütün əhalisi o ailənin vəziyyətini başa düşsə, onlara hər kəs elə bir manat yardım etsə, hamımızın da necə deyirlər, borcudur bir-birimizə yəni köməklik göstərməyə. Sorğumuzu artıq bitirdik. Əhalinin fikri fərqli yöndədir. Bəziləri buna pis baxsa da, Nərminin anasının istəyinə dəstək çıxanlar da oldu. Gələn sorğularda görüşənədək.